Müğənni Xuraman Şuşalı Şuşa ilə bağlı xatirələrini bölüşüb. Milli Az Axşamaza istinadən xəbər verir ki, sənətçi 8 yaşından yurdundan köçdüyünü deyib və ailəsinin ondan sonra dağıldığını bildirib. Ailəmizin ən xoşbəxt günləri Şuşada olub. Şuşadan sonuncu gün çıxdı. Ən gözəl xatirələrim orada olub. Sonra ailəmiz paramparça oldu. Atam Şuşadan çıxanda yaralandı. 3 il yataq xəstəsi oldu. Anam başından qəlpə yarası aldığı üçün səhhəti pis idi. Bacım xalamgildə qaldı. Mən başqa xalamın evində idim. Ailə tablosu dağıldı. Şuşa azad olunanda evin ortasında dayanmışdım. Anamı və atamı səsləmək istəyirəm. Amma onlar yoxdur. Ağlayırdım, uşaqlarımı qucaqlayırdım.